İnnə lil muttaqinə məfəzə. Şübhəsiz Allaha qarşı gəlməkdən çəkinənlərə bir qurtuluş vardır. Məfəz, qalibiyyətin və qurtuluşun zamanı və məkanıdır. Qurtuluşun və qalibiyyətin məkanı cənnətdir. Qalibiyyətin zamanı yenidən diriliş zamanıdır. Bunların hər ikisinin də birləşdiyi ayədir bu ayə. İnnə lil muttaqinə məfəzə. Hər ikisi birlikdədir. Məfəzə sözünə diqqət yetirin. Çünki bu bir zərfdir, zamanı və yeri özündə ehtiva edir. Daha öncədən Allah qatillərə qiyamət gününü və cəhənnəmi ayrı-ayrılıqda bildirir. İman gətirənlər üçün isə bu iki şey birlikdə ifadə olunur. Bu aya iman gətirənlər üçün qiyamət günündən cənnətə keçişin necə səlis şəkildə olacağını göstərir. Allah Təala bizi onlardan etsin. İnnəlil muttaqinə məfəzə. O şəxslər ki, özlərini qorudular. O kəslər ki, diqqətli oldular, əsl qalibiyyət onların olacaq. Allah sadəcə iman gətirənlərə də səslənə bilərdi. Amma belə demir, o kəslər ki, özlərini qorudular və hesab gününün sonunda Allahın cənnətini aparan əziyyət özlərini qoruyanların çəkdikləri əziyyət olacaqdır. Və sözlərini kimlərdən qoruyanların? İlk olaraq, özlərini içlərindəki şeytandan qoruyanların. İçlərindəki azgözlülükdən, içlərindəki şəhvətdən qorunmalıdırlar. Bizlər bədəndən və ruhdan ibarətik və bədənimiz bir heyvan kimidir. Bədənimizin bir iştahı var, o yemək istəyir, o şəhvətini doyurmaq istəyir. Gözlərimiz onun xoşuna gələn şeylərə baxmaq istəyir. Bədəniniz sizi bəzi şeylərə doğru çağırır, ruhunuz isə sizə dayan deyir. Özünü qoru, sən ki heyvan deyilsən. Dayan, istədiyin hər şeyi yiyə bilməzsən, istədiyin hər şeyi edə bilməzsən, özünü tənzimləməlisən. Və əgər siz bədəninizə istədiyi hər şeyi versəniz, ruhunuz boğulmağa başlayacaq və özünüzü müdafiə etmək gücünüz qalmayacaq. İdmanla məşğul olanlar anlayar ki, əzələnizi çalışdırmasaz zəifləməyə başlayır. Bir aylıq fasilədən sonra yenə məşğul olmağa başlasaz, eyni səkini qaldıra bilməzsiniz. Çünki siz əvvəlki gücə dönmək üçün çalışmalı və əzələnizi yenidən işlətməlisiniz. Bir sözlə içinizdə sizi şeytandan qoruyacaq bir bacarıq var. Siz o əzələnizi çalışdırmasaz, o zəifləməyə başlayacaq. Zəifləyəcək, zəifləyəcək və artıq özünü müdafiə edə bilməz hala gələcəksiniz. O an isə siz sadəcə bir heyvan kimi olacaqsınız. Quran dili ilə desək, bir ölü olacaqsınız. Çünki qəlbiniz ölü halda olacaq. Bəs bu Quran nə üçün göndərildi? Diri olanları, ağıl və bəsirət sahiblərini qorxutsun və o deyilən söz kafirlər barəsində gerçək olsun deyə. Yasin surəsi 70-ci ayə. Bu Quran yalnızca yaşayanlara, diri olanlara təsir edir. Və əgər siz artıq yaşamırsınızsa, qəlbən, ruhən ölmüsünüzsə, onda bu sözlərin sizə bir təsiri olmayacaq. Bu tipdə daha çox video üçün YouTube-da Bəyyinə kanalına abunə olmağı unutmayın.